Ölkəmizdə tətbiq edilən karantin rejiminə nəzarət gücləndirilib. Səbəb qaydalara əməl etməyən vətəndaşların çoxluq təşkil etməsidir. Görünür, yoluxma sayının azalması bəzilərini arxayın edib. Lakin əksinə, bugünlərdə daha da diqqətli olmalı. Qaydalara əməl etməklə azalmanın sürətlənməsinə vətəndaş olaraq kömək etməliyik. Paytaxtın müxtəlif istiqamətlərində mütəmadi olaraq keçirilən reydlər bugün Yasamal rayonu ərazisində baş tutur. Vətəndaşlar saxlanılır, onların müvafiq icazəsinin olub-olmadığı yoxlanılır. Həmçinin qapalı məkanlarda sanitar-epidemioloji qaydalara nəzarət həyata keçirilir. Kimi fəaliyyətinə icazə verilməyən mağazasının qapısını açıb, tanışını gözlədiyini deyir. Kimi də qapalı məkanda maskasız oturub. Hələ üstəlik ətrafına dost tanışını da toplayıb. Bir sözlə, min cür bəhanə ilə karantin rejimi qaydalarını pozan şəxslərin sayı yenə də artmaq üzrədir. Qapının üstündə gördüyü açıqdır yazılıb, qapınız da açıqdır. Yəni, müştəri rahat içəri girə bilər ki, yəni açıqdır da, bura fəaliyyət göstərir. Müştəri olsaydı, siz gəlib görərəm. Tək oturmuşuq, maskanı həmən də çıxardıq. Ama yəni, 4-5 nəfər bir yerdə, siz hamınızda maskasızsınız da yəni. Bildim, yəni qalınmasız, oturmuşuq da, sakit oturmuşuq. Başlayın, yəni oturanda da keçirdə virus, ona heç bir fərqi yoxdur. Yəni sən maska taxma, digər maska taxmasa, yəni çox insan bir yerə toplaşanda yəni mütləq ki maska taxma, tək otursan hə o ayrı məsələ. Qaydaları pozanlar barəsində inzibati qaydada protokol tərtib edildi. 55-73. Bu kimi bəhanələrlə qaydaları pozub ancaq özümüzü aldatmış oluruq. Amma unutmayaq, koronavirus infeksiyası nə aldadır, nə aldanır. Yoluxan şəxsin ya canını alır, ya da yarım can edir. Odur ki, özümüzün və yaxınlarımızın sağlamlığı naminə karantin rejimi qaydalarına əməl edək. Sosial məsafəni gözləyək, maska taxaq və dezinfeksiya edici vasitələrdən istifadə edək. İsmail Əmirli, Ramin Şahbazov, ATV Xəbər.